Gördüm ki, filmler haqda yazdıqlarım oxunmur. Mən də qərar verdim ki, belə video formatda təqdim edeyim filmleri. Beləliklə, həftədə iki dəfə popcorn yiyə-yiyə qəşəy filmlərə baxacağım. Fikirləşdim ki, ilk filmimizi real hadisələr əsasında çəkilmiş İran kinematografiyasının ən yaxşı filmlərindən biri hesab elədiyim Müqəddəs Hörümçək filmi haqda olsun. Müqəddəs Hörümçək filmi real hadisələr əsasında çəkilib. Düzdür, indi bilirsiniz də, bunu ən çox da türkləri eləyir. Onlar filmlərin əvvəllərinə, seriallarının əvvəlinə maraq oyatmaq üçün real hadisələr əsasını yazırlar, amma o hadisələrin əlbəttə əksəriyyətinin reallıqdan xəbəri yox. Amma bu film, indi danışacağım film doğrudan da real hadisələr əsasında çəkilib. Film 1982-ci ildə İran-İraq savaşının iştirakçısı olmuş Səidinin hekayəsindən bəhs eləyir. Deməli, Səid orada döyüşüb, savaşın iştirakçısıdır, amma vətənə qayıdandan sonra onu təltif eləməyiblər və o da belə qərəzlidir. Biraz da kompleksə düşüb, sanki sındırılmış əzilmiş adama çevrilib və o öz əzilmiş egosunu belə qəribə şəkildə yemləməyə başlayır. Niyə qəribə deyirəm? Çünki əndrabadi bir qərar verir. Həm də İranda mövcud olan sosial faktlardan yola çıxaraq. Belə ki, o 16 fahişəni qətilə yetirir. Motosiklet sürür, hər gün sanki fahişə ovuna çıxır və hər gün bir fahişəni qətilə yetirir müxtəlif üsullar. Və mediada onun adını Hörümçək ovçusu qoyurlar. Səidi atadır, bir qızı var, bir oğlu var. Hətta həyat yoldaşı onu çox sevir. Ancaq bu sevgi onu doyuzdurmur. Onu doyuzduran öldürdüyü fahişələr haqda axşam oturub qəzetlərdə yazılan xəbərləri, radiodan eşitdiyi xəbərləri və yaxud da televizorda özü haqda olan, naməlum cinayətkar haqda olan xəbərləri izləyəndə sanki egosu onun xoşallanır, samballanır və beləcə xoşbəxt olur. Səidi haqda hər gün müxtəlif xəbərlər, şayələr yayılır. Hətta bəziləri onu müdafiə eləyir. Onlar düşünürlər ki, İran İslam Respublikasıdır, fahişələri öldürmək savabdır və əlbəttə Səid özü də belə düşünür. Hətta fikirləşir ki, yəqin ki, onu cənnətdə böyük mükafat gözləyir bu əməlinə görə. Və beləcə o cinayət öyrətməkdə davam edir. Amma polislər də biraz sanki gizlədirlər bu söhbəti. Analiz eləmirlər cinayət işlərini doğru düzgün və bunu bizə filmin ikinci hissəsində, hətta mən deyərdim, filmin qəhrəmanı Rəhimə adlı bir aktivist, jurnalist qız göstərir. Belə ki, o polislərlə söhbət eləyir və görür ki, polislər ümumiyyətlə heç bu cinayətkara qarşı nəysə hərəkətə keçməkdə niyyətləri yoxdur və qərar verir ki, qurbanların valideynlərinlə görüşsün. Bu hadisənin əslini onlardan soruşsun. Təbii ki, valideynlərlə görüşür. Valideynlər də fahişə adı damğası vurulmuş qızlara haqda danışmaqdan çəkinirlər. Həm cəmiyyətin onları linç eləməyindən çəkinirlər, həm də ümumiyyətlə onların belə bir qızının olduğunu sanki unudublar. Artıq cinayəti beləcə örtbastır deyirlər cinayəti. Qurbanların qardaşları da, bacılar da bu haqda danışmaq istəmirlər. Rəhimə axırda qərar verir ki, həmin cinayətkarı özü tapmalıdır. 17-ci qurbanın yerinə ölüm meydanına atılır. Belə ki, o vulqar paltarlar geyinməyə başlayır, vulqar makiyaj eləməyə başlayır. Yəni, bir növ fahişələr kimi. Mən onlara seks işçisi deyə bilmirəm, ona görə onlara elə yəqin ki, feministlər məni linç eləməzlər bu sözlərimə görə. Fahişə kimi geyinməyə başlayır və 17-ci qurbanın yerinə ölüm meydanına atılır. Çıxır fahişələrin dayandığı küçələrdə dayanır, o qaranlıq döngələrdə dayanır və məncə burada saxlayaq Orxan. Burada saxlayaq, daha həyəcanlı yeridir. Yaxşı, onda beləcə bitirək.